Salam, sayfa 30, 13. test. Şagirdin həll etdiyi 50 tapşırıq onun bütün tapşırığının 10%-ni təşkil edir. Şagir ümumilikdə neçə tapşırıq həll etməli idi? Deməli, 50 tapşırıq 10% təşkil edir. Bütün tapşırıq, yəni 100% neçə tapşırıq edir? Bax, axtarırıq. Buradan x-i tapaq, x bərabərdir, 10 məxrəcə düşür. 50 vurulsun 100 sürətə. İxtisar edirik. 5. 5-i də vururuq 100-ə. Cavab 500. 14-cü testə baxaq. Mağazadakı almanın 39 kilogramı satıldıqdan sonra mağazada əvvəlki miqdarın 35%-ə qədər alma qaldı. Mağazada neçə kilogram alma qalıb? Həll edək. 2 kilogram mağazamızda alma var. Bu 2 kilogram 100% göstərir. X kilogram almamızdan 39 kilogramı satılıb. Yazırıq X çıxılsın 39. Mötərizdə yazırıq ki, qarışmasın. Bu qədər isə satıldıqdan sonra 35% qalıbdır alma. Mağazada neçə kilogram alma qalıb? Yenə tənasübü həll edirik. O X 35-ə vurulur. 100-də X minus 39-a. Tənliyə həll edirik. 35x bərabərdir. 100x çıxılsın. 100-ü vururuq 39-a. 3900. Buradan x-i axtaraq. Yəni 100x-dan 35x-i çıxırıq. Eləyir 65x. 65x bərabərdir 3900. X bərabərdir 3900-ü bölürük 65-ə. 3900-ü də 65-ə böləndə cavab edir 60. X-im 60-dır. Yəni mənim mağazamda 60 kilogram alma varmış. Onun 39 kilogramı satılıb. Nə qədər qalıb? 60-dan 39-u çıxırıq. Eləyir 21 kilogram. C variantı. Bax 15-ci testə. Meyvə qurudulduqda öz çəkisinin 80%-ni itirir. 64 kilogram quru meyvə almaq üçün nə qədər təzə meyvə götürmək lazımdır? Yazaq. Deməli, meyvəmiz 100%-dir. 100%-dən 80%-ni itirirsə, neçə faizi qalır? 20%. 20% meyvəmizin, deməli, quru meyvə qalır. 80%-i itirir, itkiyə gedir. 20% əlimizdə meyvə qalır. Bax, bu 20% 64 kilogramdır. 64 kilogramı göstərir. Deyir, 64 kilogram quru meyvə almaq üçün nə qədər təzə meyvə götürmək lazımdır? X-ə qarşı da dayanır 100. Buradan X-i tapırıq. 20 düşürmək rəcə, yəni X-in qarşısına bax, X-ə dayanan tərəf, yəni tənasib ki, bu 20 x-a vurulur, 64 100-ə. Lakin x-i axtararkən bir dəfə biz 20-yə bölə bilərik. 64 də vururuq 100-ə. İxtisar eləyirik. Burada 1, burada 5. 64-də 5-ə vururuq. Eləyir cavab 320 kilogram. 15. D variantı. Deməli, 320 kilogram biz meyvə götürüb qurutsaq, əlimizdə 64 kilogram meyvə qurusu qalacaq. 16-cı testə baxaq. Şəhərin əhalisi bir il ərzində 80 min nəfərdən 86 400 nəfərə qədər artdı. Əhalinin illik artım faizini tapın. Yazaq. 80 min əhalimiz vardı. Bu 100% deməkdir. Əhali artdı oldu 86 400. Nə qədər oldu? Yəni, neçə faiz artdı? Tapaq x-i buradan. X bərabərdir. 80 mini yenə də yazırıq. Bax, x-ə qarşı durubdur. 80 mini yazırıq məxrəcə. 86 400-ü yazırıq sürətə, vururuq 100-ə. Bərabərdir. İxtisar eləyirik. 2 sıfır buradan silirəm. 2-sini buradan, 2-sini buradan, 2-sini buradan. Alırıq. 864 bölürük 8-ə. Gəlin, ixtisar eləyək. Belə yazaq. 864 bölə 8-ə.
8'i 8'e bölün. 1, 64'ü 8'e bölün. 8 ilir. 2 rəqəm götürdüyümüzde bura 1 sıfır atır. İlir 108. Deməli, 108% olub əhalimiz. Bax, 100% idi. Oldu 108%. Deməli, 108'dən 100% çıxırıq. Eğir 8%. Deməli, artım 8% olub. 8% C variantı. Əhali artıb olub 86.400 nəfər. 17-ci testə baxaq. Birinci ədəd ikinci ədədin 50%-ni təşkil edir. İkinci ədəd birinci ədədin neçə faizini təşkil edir? Yazaq. Birinci ədəd ikinci ədədin 50%-ni təşkil edir. İkinci ədəd birinci ədədin neçə faizini təşkil edir? Deməli, iki ədədimiz var. Biri x-dir, biri y-dir. Birinci ədəd ikincinin 50%-dir. Deməli, y bərabərdir 2x-a. İndi deyir ki, İkinci ədədin birinci, ikinci ədəd birinci neçə faizini təşkil edir? Yəni, y-in x-a nisbətini vırırıq 100-ə. Y-in yerinə yazıram 2x. Yəni, 2x-ı bölürəm x-a, vırıram 100-ə. X-lər x-lər gedir, edir 200%. Başqa sözlə, elə bil ki, bax, birinci ədədim 10-dur, ikinci ədədim 20-dir. İkinci, yəni, biri, nəyisə yarısı onun 50% deməkdir. 10-20-nin yarısıdırsa 50% deməkdir də. Məsələn, 20-ni bölürəm 10-a, vururam 100-ə. İxtisar gedir, burada 2 qalır. 2-ni vururam 100-ə 200. Cavab 200%-dir. Bax belə. Ədədlər də sübut eləmək olur. Onu dəyişənlərlə də göstərmək mümkündür. Deməli, cavab elədir C variantı. 18-ə baxaq. 135 ton mis filizindən 27 ton mis alınır. Filizin tərkibində neçə faiz mis var? Deməli, 135 tondan 27 ton misalını, belə də eləmək olar. Bax, 27-ni bölürük 135-ə, vururuq 100-ə. İxtisar eləyək, 27-yə bölünür. 135 27-yə bölünür. 5 dəfə düşür. Burada 1, burada 5. 5 ilə də 100-ü ixtisar eləyirik. Cavab 20% eləyir. B variantı. 19-a baxaq. 6 saatda çəndəki yanacağın 15%-ni sərf edən mühərrik çəndəki bütün yanacağı neçə saatda sərf edər? 6 saatda 15%-ni sərf edibsə, bütün yanacağı neçə saatda sərf edər? 100%-ə x, buradan x-i tapırıq, x bərabərdir. 6-nı vururuq 100-ə, bölürük 15-ə. İxtisar eləyək. 15-dən 6-nı 3-ə bölürük. Burada 2, burada 5. Sonra 5-lə də 100 ixtisar eləyək. Burada 1, burada 20. 2-ni də 20-yə vururuq. Cavab 40 edir.